Özel Akustik. Bu şehirden köçüm gelmiş yerden. Bu hafta hit manularıyla. Var ne sözler olur izahı, sağlığımdı belki günahı. Resul Efendiyev. Şekilimi çeke çeke herden, gözlerimi çeke çeke benden, kalbim yanar. Çeke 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 senden. Özel Akustik. Kaçtım senin dalınca ben, dalınca ben gördüm yoksa. Kazım Sübhan ile. Senin muhabbetin garip gönlümde. Sponsor Depovit D3 Vitamini. Akşamınız hayır olsun hörmətli tamaşaçılar. Özel Akustik yenidən efirdədir. Sizə xoş həftə sonu arzuluruq və bilirik ki, bu belə olacaq. Çünki yaxın bir saat ərzində bir özel media layihəsi olan Özel Akustikdə ARB TV-də istedadlı bir ifaçı, son illərdə oxuduğu hər bir mahnısı hitə çevrilən Rəsul Əfəndiyev və Əfəndi Qrup bu akşam, bu həftə sonu sizə möhtəşəm bir televiziya musiqi proqramı təqdim edəcək. Qarşılayın. Kazım, bu dünya çetin qala, yolları çetin qala. Yaxşı yarı yazda gəz, payıza çetin qala. Qalanın daşı oldu, gözümün yaşı oldu. Seveni de naşı oldum. Bu dünya çetin qala, yolları çetin qala. Yaxşı yarı yazda gəz, payıza çetin qala. Hey, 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 hey.
Як тебе прийшов сулипай, ніби ні за мої ошибки, що вчора на ночами, що вчора пил вино з друзями. Не бери грозно щуря очі, щоб з тобою був я днем і ночою. Як друзям убігу нарочно, я чуть-чуть чоловік восточний. Ми з тобою будем довго-довго шуму нажить, а не тихо могу. Ти в моєм грішном серці царствуй, а пока дай мені сказать. Здравствуй, звезда моєї, такой шальной разгульной жизни, здравствуй. Мечта моих таких шальных нескромных мыслей, здравствуй. Цветок моей такой шальной любовной песни. Здравствуй, звезда моей такой шальной разгульной жизни, здравствуй. Мечта моих таких шальных нескромных мыслей, здравствуй. Цветок моей такой шальной любовной песни. Здравствуй. Расул, yine de akşam oldu, gün keçti, akşam oldu. Yine de şənbe günü geldi, yetişti akşam saati ve özel akustikte seni görmeye çok şadam ve efendi grubu da eyni zamanda. Hoş gelmişsin. Çok sağ ol Kazım, hoş gördük. Artık nihayet ki doğrudan da gelip çatabildi, çıkabildi. Senin bu hem güzel hem de özel verilişine. Çok sağ ol. Doğrudan da bu ele bele sözler değil. Sen çok yakışı bilirsen musiqini. Sövgülü insansan, ona göre de senin programına, senin verilişine biz nəinki mən, Efendi Grup beraber severek gelmişik. Hoş gelmişsiniz. Elə Efendi Grup'un bu peşekar musiqiçilerini istedim, özünü təqdim edesen. Her biri özü öz sahesinde, öz aletinde belə deyək. Böyük sevgiyle peşekardır, ben. Onları mən təqdim etmək istərdim. Efendi Grup, onun bədii rəhbəri, bizim Respublikamızın əməkdar artisti Eldar Məmmədov. Eşk olsun, hoş gəlmişsiniz. Və digər mənim dostlarım, musiqiçi dostlarım, Eldəniz Kərimov, sənətkarımız, Cəmal, Rüstəm, Gürşad. Gürşadla biz artıq piyanoda ifa edirik, biz ondan bağçadan bir yerdəyik. Mehdi və Azad. Hamınız hoş gəlmişsiniz. Mən ümid edirəm ki, bu bir saat ərzində ARB TV-nin tamaşaçılarına Rəsulun adını çəkdiyi bu musiqiçilər və əlbəttə ki, Rəsulun özü repertuarının ən yaxşı mahnılarını akustik versiyada təqdim etməklə sizə bu həftə sonu maraqlı və unudulmaz bir anlar yaşadacaqlar. Söz yenə də musiqinindir. Birinci ifa etdiyimiz mahnı bizim gözəl bəstəkarımız Eldar Mansurov idi. İndi isə istəyirik. Sözlər Vahid Əziz. Bəli, Sözlər İlk Vahid Əziz. İlk ifaçısı Brilliant xanım Dadaşova. Sağ olun buradan. Gözəl sənətkarımız. İndi Eldar müəllim Vaqif Gərəzadədə biraz ifa edir. Çox gözəl. Gözlerinden okuyordum, bak da vardı sende mende. Sahil boyu kum üstünde uşak gibi kaçan günler. Saçlarına sıral çekip mene gönül açan günler. Açan günler sevgili. Bade, ne bade, değmesin göz sana. Bir gelip çıksana ay sevgi süsene. Bade ne bade, değmesin göz sana. Bir gelip çıksana ay sevgilim süsene.
sevginimle bir bahçada üzüze oturan da payımıza mehbetten bir cadamcı pay düşen de ayrılan da üşüyen de her an seni düşünen de her an seni düşünen de bade ne bade değmesin göz sana bir gelip çıksana ay sevgilim süs sana bade ne bade değmesin göz sana bir gelip çıksana ay sevgilim süs sana sevgilim süs sana hey ay gel kazım bana getiren beni seni yeniden görmek hevesim seni getiren beni sevgi gözlerin öneğin alesi kalbimi şekeri çek gör orada neler var sen tek ay ben tek yüreğim seni arzular şekilimi çekecek herden gözlerimi çekecek hemen kalbim yanar çekecek çekecek senden şekilimi çekecek herden gözlerimi çekecek hemen kalbim yanar çekecek çekecek senden senden gören beğenir beni sana bağlanıp gönlün nağmesi ak sevirem seni sensiz ömrümün eşkin alesi kalbimin şeklini çek gör orada neler var sen tek ay ben tek yüreğim seni arzular şekilimi çekecek herden gözlerimi çekecek hemen kalbim yanar çekecek çekecek senden şekilimi çekecek herden gözlerimi çekecek hemen kalbim yanar çekecek çekecek senden çekecek çekecek senden çekecek çekecek senden bravo Ella. Ateşimi gör, içimi hisset. Gel, sokağıma gel. Penceremi aç, yatağıma gel. Hani hazırım yeter ki onursuz olmasın aşk. Ölürüm yoluna, ölürüm de yine boyun eğmem. Yakarım dünyanın umruna ama sana eğilmem. Öyle sınırsız, öyle derin, öyle çok severim ki korkarsın. Kuruyup çöle dönsem de pare pare olsam da yenilmem. Ölürüm yoluna, ölürüm de yine boyuna.
Sabırsız öyle derin, öyle çok severim ki korkarsın. Kuruyup çöne dönsem de pare pare olsam da yenilmem. Tamam, bitti. Hele tam bitmiyor ama... Çünkü bayağı okuduktan sonra iki Vagif Gerazade bestesinden sonra ile teşekkür etmek istedim, bravo, gördüm ki sizin performansınız hele devam edir. Ona göre sordum, yani tamam bitti. Çok güzel. Deyelim ki, ne yaxşı Azerbaycan musikisinde 90-cı iller var. Sevgilim Süz, Şeklimi Çek ve o iki güzel mahnını bugün bu akşam özel akustikte ifa ettin. Çok sevdiğim Vagif Gerazade, salamlar olsun. Mahnının ilk ifaçısı Aygün Kazımova'ya salamlar olsun. O vaxt buyur. Biz çok balacaydık. Biz deyim Kazım o mahnılarla büyümüşük. O musiqilərlə büyümüşük. Bugünlərdə onları sevə-sevə oxuyuruq. Sevə-sevə ifa edirik. Nə yaxşı ki Azərbaycanımızın belə bəstəkarları var. Nə yaxşı ki Azərbaycanımızın belə bəstələri var. Musiqiləri var. Biz de onlardan bəhrələnirik, ifa edirik. Artıq onlar, bax indi ifa etdiyim bu mahnılar, Bayatılar olsun, Şəklimi Çək olsun, Sevgilim Süz və bundan sonra oxuyacağın o eski şarkılar, türkülər demişkən artıq klassikaya çevrilib. Yəni indi bax bu mahnılar bir nostaljidir bizim üçün. Artıq 30-40 yıl mahnılarıdır. Eynən, eynən. Əziz və hörmətli tamaşaçılar, özəl akustik davam edir. Mən sizə verilişimizin sponsorundan danışmaq istəyirəm. Verilişimizin sponsoru Depavit D vitaminidir. İndi bu günlərdə, xüsusilə son bir həftədə yenə bu xəstəliyi ilə bağlı nəticələr ürək açan deyil. O yüzden de özünüzü mütləq koruyun ve deyirlər ki, bu pandemiya döneminde xəstələnməmək üçün, xəstələndinizsə belə daha zayıf keçirtmək üçün orqanizmdə mütləq D vitamini olmalıdır ve siz D vitaminini günəşdən ala bilmirsinizsə, o zaman Depavit D-dən alın. Rəsul, xəstələnmək olmaz, bilirsən. O yüzden Depavit D-dən bu hədiyəni qəbul elə. Mütləq, mütləq qoy həmişə günəş olsun, qoy həmişə həyatımız xoş, firavan və sağlıq içində keçsin. Bugün sənə bir hədiyəmiz də var. Bizim özəl verilişinin... Maşallah, nə qədər hədiyəmiz var bugün? Özəl verilişinin partnyoru, belə deyək, Dabur şirkətindən sənə bu hədiyəni təqdim edirəm. Çox sağ ol. Sən sağ ol. Saçların gülsün deyə. Bir təşəkkürüm də mənim saç düzümünə görə Kamranadır. Həmişəki kimi Kamranadır. Kamran, çox sağ ol. Rəsul, biraz səni tanımaq istəyirəm bu proqramda həm də. Düzdür, bizim yaxın münasibətimiz olsa da, sən mənim radiodakı proqramımda da iştirak etsən də. Amma tamaşaçıya biraz Rəsulun sənətə gəlməsi ilə bağlı qaranlıq qalan məqamlar var. Məsəl üçün, mən bu yaxınlarda bilmişəm ki, sən demə Azəri Star mahnı müsabiqəsində iştirak etmirsən. Bəli, amma etiraf edək ki, Rəsulun popülyarlığı söykənir daha çox bir 5 ilə deyərdim. Harada? Artıq ölkədə Rəsul Əfəndiyev yeri və adı formalaşmağa başladı. Niyə belə gec oldu bu pilləyə gəlib çıxmaq? Mən deyim ki, Kazım, deməli, müsabiqədən qabaq mən Bülbül adına musiqi məktəbimi bitirmişəm. Orada mənim gözəl müəllimlərim olub, bunlara da salamlayıram. Nuriyə Hüseynova olub bizim salamlayıram. Respublikamızın xalq artisti, ondan bəhrələnmişəm və davam eləmişik, oxumuşuq, yəni dayanmamışıq. Amma o vaxtı bilirsiniz ki, biraz çətin idi. Bilirsiniz, belə komanda ilə çalışmaq, belə hər zaman yaxşı ifaçının yanında gələ yaxşı musiqiçilər olsun. Bəli, yaxşı komandası olsun. Komandası olsun. Ona görə də mən hər zaman onun üçün çalışmışam. Hətta elə zamanlar olub ki, mən biraz uzaqlaşmışam ki, o bəzi məqamlar var idi ki, onları mən əldə edə bilmədiyimə görə biraz düzdür, erkənliklərimdə falan ifa eləmişik. Həvəsdən düşmüşdün? Deyərdim haradasa, amma içimdə elə bir istək olub ki, içimdə elə bir belə deyək, hiss olub ki, mən bilirdim ki, haçansa bu yaxşı olmalıdır. Çox gözəl. Və dediyim kimi 5 ilə bundan öncəyə qayıtsaq, artıq ölkədə Rəsul Əfəndiyev adı populyar olmağa başladı və mahnılar hər biri hitə çevrildi və insanların ən xoş günündə istədilər səni ki, onların
məclislərini, xoş günlərini məhz sən idarə edəsən. Mən ona ki, çox sevinirəm. Bu axşam Rəsul Əfəndiyevdən bol canlı musiqi dinləyəcəksiniz. Keyfiyyət həmişəki kimi ən əsasdır bizdə. Və bugünkü, bax, bu keyfiyyəti musiqini sizə təqdim edir Əfəndi Qrup və Rəsul Əfəndiyev. Buyurun. Son nefesimdir. Hiçin zulmetleri senin gönlümde. Eşkin esnetini derin gönlümde. Senin muhabbetin garip gönlümde. Hıldır çınarım şu veresimdir. Senin muhabbetin garip gönlümde. Dur çınarım şuh vələsindi. Sağ ol Eldar müəllim. İlk kış aylarında qarladım gecə. Qoyma məhəbbətimin iskinlər içə. Səninlə məhəbbət uca isimdir. Qoyma məhəbbətimin iskinlər içə. Səninlə məhəbbət uca isimdir. Ömür gedər gülüm zamandır gələn. İstik oynama eşkime benem. Dalları zəbd edən göyləri dənən. Qatı dumanımdır, buz qəfəsimdir. Dalları zəbd edən göyləri dənən. Qatı dumanımdır, buz qəfəsimdir. Bu sənin ən yaxşı mahnılarından biri sayılır, belə deyək də, ilk hitlərindən biri sayılır hətta deyərdim. Çox paylaşımlar etdilər. Baxış sayı nə qədərdir? Artıq milyonları keçə bilirəm.
Mən tez-tez baxmıram açığı. Amma deyilənlərə görə səhv etmirəmsə 7 milyondur. Güller üstte uçan kaçan bir kaygısız kepenektim. Çiçeklerin üzerinde sana şirin bir dilektim. Güller üstte uçan kaçan bir kaygısız kepenektim. Çiçeklerin üzerinde sana şirin bir dilektin. Sonağını gül çiçeğden alınca ben gördüm yoksa. Kaçtım senin dalınca ben, dalınca ben gördüm yoksa. Sonağını gül çiçeğden alınca ben gördüm yoksa. Kaçtım senin dalınca ben gördüm yoksa. Nağme değil sana güller yeleştikçe narın narın. Her çiçekten bir renk alır kızıl kızıl kanatların. Nağme değil sana güller yeleştikçe narın narın. Her çiçekten bir renk alır kızıl kızıl kanatların. Sonağını gül çiçeğden sen dalınca ben, dalınca ben gördüm yoksan. Sonağını gül çiçeğinden alınca ben gördüm yoksan. Kaçtım senin dalınca ben, dalınca ben gördüm yoksan. Kaçtım senin dalınca ben, dalınca ben gördüm yoksan. Azərbaycanın görkəmli sənətkarı Mirzə Babayevin repertuarından Kəpənək mahnısı. Bu da bir retro mahnıydı, amma Əfəndi qrupun belə deyək də, aranjmanında dinləmiş olduq. Rəsul Bəyx duetlərdən danışdıq və Azərbaycanın iki önəmli, iki əsas belə deyək də, ifaçıları Brilliant Dadaşova və Aygün Kazımova. Bugün sənin həmkarların var ki, məhz çox istəyər ki, adını çəkdiyim o xanım ifaçılarla duet oxusun. Və məsələ burasındadır ki, sən onlarla dueti
ulduzun popülerliğin yanmağa başlayan bir dövrdə oxumağa başladın və hətta o mahnıların böyük bir təkanı oldu sənin yaradıcılığına. Bəs yaxşı, o böyük ifaçıları, superstarı necə razı sala bildi? Gənc bir ifaçı duet oxumağa, hələ bir klip çəkdirməyə? Kazım, açığı mən uşaqlıqdan brilliant xanıma qulaq asırdım. Düzdür, bizim başqa böyük sənətkarlarımız da var, onlara da qulaq asırdım, hər zaman qulaq asmışam. Necə ki, indi Mirzə Babayın mahnısını da ifa elədi onun repertuarından və digər bizim böyük sənətkarlarımıza qulaq asmışam. Uşaqlıqdan hər zaman sevmişəm ki, brilliant xanımla biz bir tədbirdə olaq və ya onu görüm. Elə bir dövrlərimiz də olur. Biz bu barədə sizdən danışmışıq deyəsən bir verilişdə. Bunlar təsadüf olub. Yəni biz hazırlamamışıq bu duetlərimizi ki, gəl hazırlayaq, bir yerdə duet oxuyaq. Hər halda düşünürəm ki, bu mənim bir qismətimdir. Çünki mən bunu içdən istəmişəm. Musiqi elə bir şeydir ki, burada uğurluq yoxdur. Kim nə bacarır, ora qədər ifa eləyir, ora qədər də oxuyur. Hər halda qismətimizə yazılıb, bizdə alınıb. Bu bir təsadüf olub, Brilliant xanımla Mənə Axtar Darıxanda ilk duetimiz. Və ondan sonra bilirsən ki, ikinci duetimiz də olub bizim. Bəli. Bayatlar mahnısını ifa eləmişik. Sonra da eyni də Aygün Kazımovayla. Bugün olacaq mı o mahnılardan hansısa? Bəlkə Mənə Axtar Darıxanda, bəlkə Dola Mənə Qolunda? Olacaq. Olacaq. Olacaq, hə. İnşallah. Ona da hazırıq. Hər ikisini də salam verirəm, bizim gözəl sənətkarlarımızdır. Bəli. Bu qədər. Həftə sonudur, istirahət günüdür. Birazdan insanlar, tamaşaçılar şəhərə gəzməyə çıxacaqlar. Hələ üstəlik, sabah da bazar günüdür, yəni iş yox. Odur ki, sən onlara gəzintiyə çıxmamışdan öncə öz əfəndi qrupunla bərabər elə mahnılar oxu ki, hər biri çox gözəldir. Onlar biraz da yaxşı əhval ruhiyyə ilə bizi izləsinlər və feyziyab olsunlar. Özəl akustikdə özəl qonağımız Rəsul Əfəndiyev. Gedək şəhərdən. Amma adam bu şəhəri tərk edib heç yerə getmək istəmir. Bakımız çox gözəl. Görəsən sevgilim indi neynir? Onun üçün burnumun ucu göyləyir. Bir dəli darıxmaq gəlir ki hərdən. Laf istəyirəm köçüm gedim şəhərdən. Bir dəli darıxmaq gəlir ki hərdən. Laf istəyirəm köçüm gedim şəhərdən. Bu şəhərdən, şəhərdən köçüm gedim şəhərdən. Bu şəhərdən, şəhərdən köçüm gedim şəhərdən. Bu şəhərdən, şəhərdən köçüm gedim şəhərdən. Laf istəyirəm köçüm gedim şəhərdən. Gəzək ama qayda. Ey nəyimə gərəkdir sən olmayan yer. Laf mənə cəhanı bu dünyanı ver. Sənə də çətindir mənsiz o yerlər. Mənə də boş gələr sənsiz o yerlər. Sənə də çətindir mənsiz o yerlər. Mənə də boş gələr sənsiz o yerlər. Şəhərdən, şəhərdən köçüm gedim şəhərdən. Bu şəhərdən, şəhərdən köçüm gedim şəhərdən. Bu şəhərdən, şəhərdən köçüm gedim şəhərdən. Laf istəyirəm köçüm gedim şəhərdən.
şehirden şehirden köçüm gedim şehirden bu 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 şehirden köçüm gedim şehirden. Bu şehirden, şehirden köçüm gedim şehirden. Mapiste inem köçüm gedim şehirden. Düzdür, bu şehirden hiç kim istemez köçsün geçsin. Çünkü günü günden bizim Bakımız gözelleşir. Ama yerden birden gezmek lazımdır. Aynen, yani gidebilirsen bir haftalık gidersen, gezersen, gelesen ve yeniden öz şehrine qayıdasan. İnşallah bütün dünyada bu Covid belası biter. İnşallah. İnsanlar da, xalqımız da hara ürəklər istəyirsə rahat gedib gələ bilərlər. Sən dedin ki, Bakımız, şəhərimiz günü-gündən gözəlləşir. Yeri gəlmişkən bizim verilişimizin məkanı, belə deyək də, dekoru özü elə Bakını bizə göstərir. Gözəl Bakı axşamlarını göstərir bizə. Bakı doğrudan da çox gözəldir və bu gözəl mənzərəni siz Haybuz restoranında görə bilərsiniz. Bura çox gözəl bir məkandır və panoraması ilə xüsusilə dillər əzbəridir. Təşəkkür edirəm Haybuz restoranına və onun bütün əməkdaşlarına. Mahnıda belə bir söz var, elə mahnı ilə başlayır ki, görəsən sevdiyim indi neynir, hə? Belə bir sevdiyim indi neynir. Bu mahnını Ayyuh xanımla oxumusan, bir anda belə bir sual çıxdı ortaya ki, görəsən Ayyuh xanım indi neynir? Görəsən Ayyuh xanım indi... Çünki duet oxumusaq o onunla. Mən hiss edirəm ki, Ayyuh xanım bizə baxır. Oradan. Salam olsun o zaman. Salam olsun. Rəsul, biz davam edək. Yaxşı mahnılara davam. Edək, elə Bakımıza baxa-baxa. Eynən. Eynən. Yenidən gözəl bir mahnı ifa eləyək. Cavanşir Quliyevin repertuarından. Çox sevindim. Yenə Brilliant Dadaşova repertuarı. Əla bir mahnıdır. 90-cı illər. Yenə də nostalji, yenə də klassika, özəl akustikdə. Seveceğim, seni seveceğim, öleceğim.
sensiz öleceğim. Respublikamızın emekler artisti Eldar Memmedov. Efendi Ruh. Ağaran saçına bakıp çekme, senden ayrı düşme büyük günahdır. Ertelin hazretten ağarıyım valla, yüreğime ateş sözümden düşer. Seveceğim seni, seveceğim seni ben. Geleceğim sazdan, geleceğim ben. Öleceğim sensiz, öleceğim sensiz ben. Öleceğim sensiz, öleceğim ben. O kadar güzel okudun ki, salamlıyoruz bir daha. Biz Brilliant Hanım Dadaşvan'ı, bize bu mahnını sevdiren bizim değerli sənətkarımızı seveceğim Brilliant Dadaşvan. Azeristar'dan bayağı danıştık. Bəli. O artık bir başlangıcı idi. Yani sevdiğin bir peşeye attığın ilk adım idi, elə deyil mi? Demek olar. Demek olar. Bəs yaxşı, Rəsul hələ heç Azeristar'a katılmamışdan öncə, belki de təhsil alarken kimi dinirdi, kimdən ilham alırdı, kimdən qidalanırdı? Mesela virtual bir növ ders alırdın da ondan, kasetlerine qulaq asırdın. Bayağı dediğimiz kimi, Bülbül adına musiqi məktəbində bizim müəllimlərimiz olub. Bəli. Alxan Abdullayev, Allah qəni-qəni rəhmət eləsin. Vahid Abdullayev olub. Əlbaba Məmmədov, Nuriyyə Hüseynova. Onlardan təhsil alırdım. Amma dinlədiyim çox insanlar var idi, çox sənətkarlarımız var idi. Mirzə Babayev, Akif İslamzadə, Elmira Rəhimova, Şövkət Ələkbərova, Nərminə və belə başqaları və bizim gözəl sənətkarlarımız. Özəl akustik reklamlardan sonra davam edir. Yarım kalbimi bir an etmişsen, dünyaya sığmaz intizarın. Taştı taştı yüreğim sensiz sensiz neyleyim. Ayrılıp benden gitmişsen, neyleyim indi sensiz yarım. Kalbimi bir an etmişsen, dünyaya sığmaz intizarım. Taştır taştır yüreğim sensiz sensiz neyleyim. Harda harda kalmışsan, beni derde salmışsan. Harda harda kalmışsan, beni derde salmışsan.
Özmürəm qayıt əzizim Yenə də qoşa, qoşa gəzək Qəlbimə dəyməz bir sözün Yenə də gəl, gəl, deyək görək Tez gəl, tez gəl, sevgilim Üzdü məni bu zülüm Özmürəm qayıt əzizim Yenə də qoşa, qoşa gəzək Qəlbimə dəyməz bir sözün Yenə də gəl, gəl, deyək gülək Tez gəl, tez gəl, sevgilim Üzdü məni bu zülüm Harda, harda qalmışsam Məni dərdə salmışsam Tez gəl Tez gəl sevgilim Üzdü məni bu zülüm Ürəyimin içində Gizli sevgi bəslədim Günlərin bir günündə O sevgini səslədim Əl uzatdım, gəlmədim Ürəyimi bilmədim Gizli eşkim ağladı Yarı məktim, gülmədim Xəyallar qayıtsa da Ötən aylar qayıtmaz Dünya mənim olsa da Ürəyimi unutmaz Qayanlar qayıtsa da Ötən aylar qayıtmaz Aləm mənim olsa da Ürəyimi unutmaz Gözümü də eşqin qəmi Zülmət edər aləmi Gecə gündüz aktarar Etirdi hədəmi Hər kəsin öz baxtı var Hər kəsin öz baxtı var Gecikməyi sevməyə Nədə ki sevilməyə Xəyallar qayıtsa da Ötən aylar qayıtmaz Dünya mənim olsa da Ürəyimi unutmaz Xəyallar qayıtsa da Ötən aylar qayıtmaz Aləm mənim olsa da Ürəyimi unutmaz Mənim olsa da Ürəyimi unutmaz Mənim olsa da Ürəyimi unutmaz Biz bu dəfə Zülfiyyə Xanbabayevanı salamlayırıq ürəkdən. Yeri gəlmişkən özəl verilişinin ilk qonağı olmuşdu Zülfiyyə xanım. O da çox maraqlı bir veriliş olmuşdu. Və indi xanım ifaçımızın repertuarının ən yaxşı iki mahnısını bərabər birgə oxudun. Haradasan və gecikməyin, sevməyin. Biz də ürəkdən salamlayırıq. Və yax, sənin komandadan danışdıq. Musiqiçi komandan hər biri efirdədir, ekrandadır. Bir də kulistə çalışan sənin yaradıcılığında ilə bu görüşü biz onunla danışdıq. Aziki salamlayırıq və Azik mənə qulağıma yeni bir mahnı haqqında pıçıldadı. O sənin qulağıma deməlidir də, kimə deməlidir ki? Çünki mahnı yaxın zamanda 106.3 FM radiosunda ekskluziv səslənəcək. Biraz sən məlumat ver, qurban olun məlumat ver. Çünki mahnının adı Qurban Olum. Mahnının adı Qurban Olumdur. Bəli. Qurbanın qızı olsun. Bu mahnının bəstəkarı Sən Bil Bəsimdir. Mahnısının ifaçısıdır, bəstəkarıdır. Gənc bəstəkardır, amma əsil peşəsi rəssamdır. Yenə də yaradıcılığa sövkənir rəssamlıq. Çox istedadlı insandır. Növbəti gözəl bir mahnı
mənim üçün yazıb, mən də sevərək ifa eləmişəm, elə bütün musiqiçi dostlarımızla, əfəndi qrupla bərabər. Allah qoysa, onu da özün təyin eləyərsən, haçan artıq İnşallah. Sizin proqramda ilk olaraq səslənər. İnşallah, tezliklə 163-də dinləyəcəksiniz Rəsulun təptəzə mahnısını və anons ilk dəfə ilə özəl akustikdə etdi. Özəl anlarla yadda qalan özəl akustikdə. Deyirəm, Azərbaycanın necə qəşəng mahnıları var, elə deyilmi? Yəni, istər retro, istər 90-cı illər. Bu günlərdə biraz, bu günlər deməyim, son 10 ildə, 15 ildə biraz Azərbaycan musiqisi öz cızığından çıxdı. Estrada musiqisi dediyimiz, bax, indi oxuduğum bu mahnılar, Sevəcəyəm, Sevgilimsüz, Neyləyək alınmadı, Hardasan, Kəpənək. İndi bu mahnılar yoxdur, çox təəssüflər olsun ki, indi bu mahnılar yoxdur. Amma yaxşı mahnılar var, məsəl üçün, Sən Bilbəsimdir, 40 gün uzağı var, yaxşı mahnılar var. Amma bilmirəm, onlar bizim üçün nostalji hisslər oyadır, ona görə doğmadı, bilmirəm, o mahnılar bizdə. Amma həqiqətən də çox yaxşı mahnılarımız var Azərbaycan musiqisində və onların ən gözəl nümunələrini bu axşam Əfəndi qrupla bərabər ifa etdin. Çox sağ olun dostlar, minnətdaram, möhtəşəm idiniz hamınız. Rəsul, sən. Çox sağ olun. Buyur, söz sənin. Yazın, təşəkkür edirəm. Mən sözü və qüvvət, doğrudan da gözəl bəstəkarlarımız da var. Bəli. İndi də var, Bəli. Gənc bəstəkarlar da var. İstəyərdim ki, günü-gündən belə zövqlü mahnılar yazsınlar, bizə təqdim eləsinlər, biz də sevərək ifa edək. Çünki bayaq düz vurguladın ki, bir dönəm var idi, Bəli. Hansı ki, biraz xoşa gəlməz musiqilər idi. Bəlkə də kimlər üçünsə xoşdur, bir söz deyə bilmərik, amma Azərbaycan musiqisi, mən düşünürəm ki, zövqlü, milli dəyərlərimizə söykənən o ab-hava, o dad gəlməlidir Azərbaycan musiqisindən. Böyüklərimiz, mənim Bəli. Özüm, biz biri var ki, gözümüzü açıb indiki mahnıları dinləsəydik, hə, biz deyərdik ki, yəqin ki, Azərbaycan musiqisi belədir. Axı biz Emin Sabitoğlu dinləmişik, biz Tofiq Quliyev, biz bilmirəm, çox bəstəkarlarımız var, əlbəttə. O yüzden de bugün en güzel numuneleri bugün bu akşam bize ifa ettin Azerbaycan musiqisinin. Rəsul, çok sağ ol. Uğurlar. Çok sağ ol sənə Kazım. Sənə teşekkür ederim ki bir neçə vaxtı ki dəvət eləmişsən. Elə bir zamanlar idi ki biz gələ bilmirdik. Covid ilə əlaqəli keçmiş olsun. Olan keçirdən ifaçılarımız var idi. Ona görə sənə teşekkür ederim ki dəvət eləmişsən, saymışsan. Seçmisən bizi, biz də səni seçmişik. Çox sağ ol. Çox sağ ol. Əziz tamaşaçılar, sizə də təşəkkür düşür. Çünki bizi izləyən, bizə qiymət verən və Özəl Medianın YouTube səhifəsində yazdığınız o şərhlər, o fikirlər hər biri bizə bir özəl media olaraq bütün komandamıza böyük simvol verir sizdən gələn xoş mesajlar. Yazmağa davam edin. Verilişimiz bir neçə dəqiqədən sonra artıq YouTube-da yüksək 4K keyfiyyətində olacaq. Hamınıza uğurlu gün, uğurlu axşam və xoş həftə sonu arzulayıram. Minnətdaram. Sözlər yoxdur izahı Saflığımdır bəlkə günahım Var elə sözlər olmur izahı Saflığımdır bəlkə günahım Sözdə dürüst görülsə də hamı Hər yalan ömür 40 gün azahı Var elə sözlər olmur izahı Saflığımdır bəlkə günahım Sözdə dürüst görünsə də hamı Hər yalanın ömrü 40 gün azalı Ey!
adamlarda libas pahalı. Fahir insanlar yamandı halı. Niye sevenlerin hamsı yaralı? İndiki sevgiler işe yaralı. Görmüşem sahta yüz yüzler, bezmişem sahta güler yüzler. Sef olan gizlenerdi düzlerde. Niye bizler yaşın gerilerle? Ecel yaşamları ağır aparır tez. Çok tez. Ecel yaxşıları alır aparır tez. Çok iyi. Görmüşem saxta öz yüzlərlə, o qədər var. Bezmişem saxta gülən üzlər. Sağlığındır bəlkə günahı. Sözdə dürüst görünsə damı. Hər yalana gök günazar. Var elə sözlər olmur izahı. Sağlığındır bəlkə günahı. Sözdə dürüst görünsə damı. Gök günazar var elə sözlər. Yoxdur izahı. Sağlığındır bəlkə günahım. Var elə sözlər, yoxdur izahım. Saflığımdır bəlkə günahım. Var elə sözlər, yoxdur izahım. Saflığımdır bəlkə günahım. Sponsor Depovit D3 vitamini.